Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində Azərbaycanın əzəli Oğuz Türk torpaqları olan Dağlıq Qarabağ və onun ətrafındakı 7 rayon Laçın, Kəlbəcər, Ağdam, Cəbrayıl, Füzuli, Qubadlı, Zəngilan işğal edildi. Gözəl yurt yerlərimiz murdar düşmənin ayaqları altında qaldı. İlk beşiyimiz, qəbirlərimiz əsir düşdü. Soydaşlarımız öz vətənlərində didərginə döndülər. Ev eşikləri, sərvətləri əllərindən çıxdı. Cavanlarımız şəhid oldu. Bu film Ermənistanın işğal etdiyi sonuncu, sayca 7-ci rayonumuz Zəngilan haqqındadır. Müharibə çox ağır sözdür. Bundan zalım, bundan amansız söz bəlkə də dilə gətirmək mümkün deyil. Bir vaxtlar ancaq filmlərdə gördüyümüz, kitablarda oxuduğumuz müharibəni 20-ci əsrin sonlarında öz evimizdə də gördük. Müharibə məfhumu bizim üçün də amansız reallıq oldu. Lənətə gəlmiş bu müharibəni bədnam qonşularımız törətdilər. Ağlasığmaz məşəqqətləri evimizin içinə gətirdilər. Erməni qıratlarının, mərmilərinin səsi Sovet-Alman müharibəsini yadımızdan çıxardı. Zəngilanlılar da zorla cəlb edildiyimiz bu müharibənin ağracılarını hələ də unuda bilmirlər. Azərbaycanın cənub-qərbində olduqca strateji əhəmiyyətli mövqedə yerləşən Zəngilan, şimaldan Qubadlı, şərqdən Cəbrayıl, cənubdan Araz çayı boyunca İran İslam Respublikası, qərbdən isə Ermənistanın Meyli və Qafan rayonları ilə həmsərhəddir. Ərazisi 730 kvadrat kilometrdir. Zəngilan Azərbaycanda ərazisindən 4, Araz, Oxçuçay, Bəsitçay və Həkəri çayları keçən yeganə rayondur. Rayonda Bəsitçay Dövlət Təbiət Qoruğu, Araz Boyu Qoruq, 4 təbiət abidəsi, 10 min hektar xüsusi mühafizə olunan Araz Palıd meşəsi, 12 hektardan çox dövlət meşə fondu, 1200 ədək billur sulu təbii bulaq, tərkibi esintiki suyuna uyğun gələn qotursu mineral suyu, Seyidlər və Qəyəli kəndlərində turş su mineral bulaqları vardır. Zəngin flora və faunaya malik Araz çayı hövzəsi Zəngilanın təbii sərvətləri sırasında özünə məxsus yer tutur. Zəngəzur silsiləsinin şərq yamaclarından başlayıb axan Bəsitçay hövzəsində 117 hektar sahəni tutan, adı qırmızı kitaba düşən təbii çinar meşəsi isə nadir təbiət incisi idi. Yüzilliklərdən keçib gələn bu təbii çinar meşəsi sahəsinə görə dünyada birinci yeri tutur. Gözəlliyinə, görkəminə görə onu şərqin ağac florasının mirvarisi, gövdəsi və yaraşıqlı çətirinə görə cənubun nəhəng ağacı adlandırırlar. Təəssüf ki, ermənilər burada da ekoloji terror siyasəti yürüdür. Bölgənin zəngin çinar meşələrini, bəşərə əhəmiyyətli bu təbiət abidələrini vəhşicəsinə qırır, cinayətin izini itirmək üçün ağacların kökünü partladaraq üstünü torpaqlayırlar. Zəngilan ərazisində tapılan küp qəbirlər və Makedoniyalı İskəndərin adına kəsilən pul nümunələri onun hələ qədim zamanlardan beynəlxalq ticarətdə mühüm rol oynadığını təsdiq edir. 14-cü əsrdə yaşamış məşhur coğrafiyaşünas və tarixçi Həmdullah Qəzvininin yazdığına görə Zəngilanın əsası 636-cı ildə qoyulub. O, Araz çayı boyunca şərqdən qərbə, Həkəri, Bərgüşat və Oxçu çayları boyunca cənubdan şimala və əksinə uzanan tarixi ticarət yollarının üzərində yerləşir. Bu ərazi ibtidai insanların ilk məskənlərindən biri olub. Sözün həqiqi mənasında Zəngilan, zəngi türk tayfalarının adı ilə bağlıdır. Bunun əslində də mənası Zəngilan, demək olar ki, zəngilərin yaşadığı məkan mənasında işlənilir. Və digər bir qrup verilən məlumata görə Qızılbaşlar tayfasının tərkibində döyüşmüş Zəngənə tayfalarının adı ilə də bağlaya bilirlər. Zəngilan adına təkcə burada deyil, bir çox adlar kök etibarilə həmin Zəngi türk tayfalarının adı ilə adlandırılmışdır. Belə ki, Qərbi Azərbaycanda Zəngibasar, Mığrı Güney dağlarının şərq hissəsində yerləşən Zəngəzur, eyni vaxtda Zəngilan, Ağdamda yerləşən Zəngişalı, bütün Turan elində bir neçə yerlərdə də Zəngilanla bağlı yerlər var. Rayonun ərazisi tarixi memarlıq abidələri ilə də zəngin idi.
Məmmədbəyli kəndində 1304-1305-ci illərə aid 8 yuşəli türbə gözəl memarlıq kompozisiyası idi. 1975-ci ildə burada ilk dəfə 26 sahə təmizlənərək türbənin sərdabəsi üzə çıxarılmışdı. 1974-cü ildə isə Şərifan kəndində 12-ci əsrə aid sərdabədə aparılan tədqiqat nəticəsində Şəhri Şərifan və ya Şəhri Xələfan adlı orta əsr şəhərinin xarabalıqları aşkar edilmişdi. Qazıntılar burada 9-cu əsrdən yaşayışın olduğunu, şəhərin də elə həmin dövrdə formalaşdığını ehtimal edirdi. Həkəri Bərkə çayının axını yazda bu çay daşanda ətrafı yuyub aparmışdı, orada yarğan əmələ gəlmişdi. Görüblər ki, bu yarğanda közə görünür, küp görünür və o küpləri çıxardanda orada divar aşkarlandı və bu divar bələdçilik elədi. Orada ekspedisiya Azərbaycandan gəldi işlədi və o yerin altında böyük şəhər tapdılar. Orada tapılan ilk binalardan biri qədim hamam binası idi. Mən özüm şahidlərlə bir yerdə orada çox olmuşam, orada gəzmişəm və o hamamın içərisində bir neçə böyük dairəvi dəmir var idi. Ona külçələr deyirdi yerli əhali və o hamam o külçələr vasitəsilə qızdırılıb, suyun içərisində salınıb, o hamam işlədilmiş. O hamam qədim İpək yolunun üstündə tikilmiş hamamdır. Rəvayətin birində, o danışılan söhbətlərin birində deyirlər ki, ticarətə, xarici ölkələrə ticarət üçün gedənlər, ziyarətə gedənlər gəlib orada dincəlib müəyyən müddət sonra gedmişlər. Ona görə də o şəhər getdikcə böyüyüb, böyük ərazini əhatə eləmişdir. Bartaz və Vejnəli kəndləri arasında hündür dağın üstündə yerləşən, əsasən müşahidə məntəqəsi rolunu oynayan 13-cü əsrə aid Bartaz qalası xalq arasında qız qalası adlanırdı. Yeməzli və Bartaz kəndlərində qədim Alban kilsələri vardı. Xalq qəhrəmanı Koroğlunun adı ilə hallandırılan Koroğlu daşı əslində ondan xeyli əvvəllər mövcud olub. Daşın üzərindəki oyuqda qədim türklər, atəşpərəslər od qalıyar, müxtəlif ayinlər icra edərmişlər. Yazıların isə Orxun Yenisey yazıları olduğu güman edilir. Onun hələ ərazisində tapılan ağalı kahaları ərazisində bizim eradan qabaq 4-cü, 2-ci əsrlərə aid ola bilən demək olar ki, küf qəbirlər üzə çıxmışdır. Ona görə də bu hamısı onu göstərir ki, Zəngilanda hələ o quldarlıq quruluşu dövründə belə müəyyən inkişaf yolu keçə bilmiş bir ərazi idi, məkanıdır. Bu Zəngilanın bir daha demək olar münbit təbiəti ilə, münbit torpaqları ilə, əlverişli iqlim şəraiti ilə, onun hidrologiyası ilə və digər cəhətlərlə bağlıdır. Zəngilan şəhərindəki 17-18-ci əsrlərə aid İmam Hüseyn məscidinin Səfəvilər dövründə tikildiyi güman edilir. Rayon mərkəzindəki Tarix Diyarşünaslıq Muzeyinin eksponatları xalqımızın uzaq keçmişindən bugünə qədərki həyat tərzini, məişət və mədəniyyətini əks etdirirdi. Çox təəssüf ki, bölgənin qədim keçmişindən xəbər verən, qiyməti milyonlarla ölçülən abidələr də düşmən tapdağındadır və qəddarlıqla məhv edilir. Lakin düşmənin ekoloji terroru bununla bitmir. Ermənistan çirkab suları təmizləmədən birbaşa Araza axıdır və çay sürətlə çirkləndirilir. Ermənistanın mis zavodlarının tullantıları da birbaşa Oxçu çaya axıdılır. Bu da çayın hövzəsini ölü zonaya çevirib. Nəticədə çayın mikroflora və faunası məhv edilib. Çayın öz-özünü təmizləmə prosesi dayanıb. Oxçu çayın sahilində yerləşən Kənd Zəngilanın yaşlı sakinlərinin sözlərinə görə isə bu çay keçmişdə balıqla zəngin olub. Onun suyu ilə suvarılan əkinlər, bağlar isə məhsuldarlığı ilə seçilib. Əvvəllər Zəngəzur quberniyasının tərkibində olan Zəngilan müstəqil rayon kimi 1930-cu ildə təşkil edilib. Elə həmin ildə də Zəngilan adlandırılıb. Ehtimala görə bu, zəngin ərazi anlamındadır. İlk adı Pirçivan olan rayon mərkəzi isə yalnız 1957-ci ildə dəyişdirilib. Sovet dövründə rayonun ərazi vahidində bir neçə dəfə dəyişiklik edilib. Bu, Qubadlı rayonunun Zəngilanın tərkibinə daxil edilməsi və ayrılması ilə bağlıdır. Buna baxmayaraq, hər iki rayon müstəqil ərazi vahidi kimi bugünədək mövcuddur. Zəngilanın bir şəhər, bir şəhər tipli qəsəbə, bir qəsəbə, 81 kəndi vardı.
iri yaşayış məntəqələri Zəngilan şəhəri, Respublika əhəmiyyətli dəmir yol qovşağına malik şəhər tipli Mincivan qəsəbəsi və Üzümçülər qəsəbəsi idi. Zəngilan rayonunun ərazisindən Bakı-İrəvan dəmir yolu, İmişli-Laçın və Bakı-Şərur magistral şose yolları keçirdi. İşğala qədər rayonun əhalisi 33,5 min nəfərdən çox idi. Hazırda 44,13 min nəfərdir. Zəngilan xalqı həmişə qonaqpərvər bir xalqı olmuşuq biz. Dədə-babadan həmişə bir kətdə bilmən bizim bir otağımız vardı. Bir qonaq üçün saxlayardıq. Bizim toylarımız. İndi burada hərdən toylar olur. 4 saat, 5 saat toy keçir. Bizdə toylar 3 gün olur. 5-ci gündən başlayardı. Bazar günü axşam saatlərə kimi gəlinlər, qızlar, el, oba, heç şey olar. Artıq bizdən çox uzaqdır. İstəyirik yaşadaq onları, istəyirik o dövrən hələ ki, öz nəsildən nəsilə ötürək, övladlarımızı başa salıq ki, bizim kəndimiz filan yeridir, bizim kəndimizin yanında nələr vardı, hansı meşə vardı, Əskürüm dağı vardı, bizim kəndimiz elə bir yerdə yerləşmişdi ki, bizim arxamızda Əskürüm dağıdır, yani böyük dağıdır, hündür bir dağıdır. Allah Teala bütün neyməti vermişdi, hər bir şey Allah Teala tərəfdən gəlmişdi. Buz kimi sular, bizim həyətimizdən bir bulaq çıxırdı ki, bu yoğunluqda su axırdı oradan. Yayda buz kimi olur, qışda ot kimi. Çox böyük bir sevgi ilə, ürəklə yaşadığım o illərə qayıdanda ruhən, qəlbən, bilmirəm, gəncləşirəm, cavanlaşıram, körpələşirəm, kövrəkləşirəm, istəyirəm bugün həqiqətən gözü yumulu qaça-qaça gedəm o torpağıma, o qapımızı döyəm, o məktəb illərimə, uşaq illərimə, yaxınlarıma, əzizlərimə, o torpağıma sığınam. Bugün mən dünyanın harasına da getsəm, mənim üçün ən gözəl torpaq, ən gözəl məkan doğulduğum Zəngilandır. Bugün musiqidə az çox nə qazanmışamsa, buna görə mən vətənimə, torpağıma, Zəngilanıma borçluyam. Əzinəmə balam, balabanı, Asta çalədə balabanı, hamının balası gəldi, hamının balası gəldi, bəs mənim balam hanı, qara gözlərinə qurban olamay. Zəngilan dağətəyə ərazidə yerləşdiyindən iqtisadi cəhətdən daha çox kənd təsərrüfatı üçün əlverişli idi. Əsas təsərrüfatı üzümçülük, tütünçülük, heyvandarlıq və taxılçılıq təşkil edirdi. İşğaldan əvvəl rayonun kolxoz və safxozlarında 9,9 min hektar üzüm sahəsi vardı. Rayonda şərabçılıq sənayesi, aqrar istehsalat birliyi yaradılmışdı. Zəhmətkeş insanlar isə doğma yurdun inkişafına çalışır, onun adına şərəf gətirirdilər. Rayonun 9 sosialist əməyi qəhrəmanı vardı. Onlardan 6-sı kənd təsərrüfatında, 3-ü isə Bakıda neft sənayesində böyük uğurlara imza atmışdı. O Çınar qoynunda yaşayan insanların hamısı əməksevər insanlardır. Vətənpərvər insanlardır, qəhrəman insanlardır. O qəhrəman insanlardan biri də mənim anam Maral Quyuldur, sosialist əməyi qəhrəmanı. Bizim sovetlikdə götürəndə iki sosialist əməyi qəhrəmanı vardı, Firuzə xanım, Maral xanım. Bunların hamısı əməksevər insanlar olduğu üçün qəhrəmanlıq almışdılar. O cümlədən onların ailəsində də götürəndə bütün insanlar hamısı torpağı sevən, vətəni sevən, xalqını sevən insanlardır, əməkdar insanlardır. Zəngilan rayonu 1993-cü il oktyabrın 29-unda Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilib. Füzuli, Cəbrayil və Qubatlı rayonlarının işğalından sonra Zəngilanlılar 67 gün tam mühasirə şəraitində ermənilərlə qəhrəmanlıqla vuruşub. Əslində, Ermənistanın Zəngilan rayonunda təxribatları 1990-cı ildən başlamışdı. Ermənilər dəmir yolunu bağlayır, qatarları saxlayır, adamları girov götürürdülər. 1992-ci ilin əvvəllərindən isə rayonun sərhəd kəndləri döyüş zonasına çevrilmişdi. Yerli əhalidən təşkil olunan özünü müdafiə dəstələri silah və texnika ilə əməlli başlı təchiz edilən düşmənə qarşı ov tüfəngləri ilə mübarizə aparırdı.
ermənilərin rayona davamlı hücumları getdikcə daha da artırdı. Düşmən 1992-ci il fevralın 1-də Günqışlaq, Qazancı, Dərəli və Vecnəli kəndinə baskın edir. Həmin dövrdən başlayaraq döyüşlər daha intensiv xarakter alır. Aprelin 9-unda erməni silahlı birləşmələri Qazancı, Seyidlər, Dərəli, Axkənd, Birveyiz, Günqışlaq kəndlərinə soxularaq evlərə od vurur. Rayonda ilk olaraq məhz bu kəndlər işğala məruz qalır. İki həftə sonra Qazancı və Dərəli kəndləri azad edilsə də, Seyidlər kəndi mühasirədə qalır. Mən döyüşçü olaraq həmin ərəfədə mən tabor komandirinin mavini idim. Bir ideya, bir amalımız vardı. Uşaqdan böyüyü hamı öz torpağını qorumaq üçün cəhbiyə atılmışdı. Hər kəsin əlində silah vardı və son damla qanımıza qədər biz vuruşduq. Orada bizim 250-yə yaxın şəhidimiz oldu. 200-ə yaxın əlimiz oldu, 1000-ə yaxın müharibə iştirakçımız oldu. Bunların hamısı tam gücü ilə çalışırlar ki, torpaqlarımız işğal olunmasın. Lakin biz təkcə Ermənistan ordusu ilə yox, onların havadarları ilə vuruşurduq və onların qarşısında tab gətirmək çətin idi. O həmin dövrdə də bizim silah sursatımız zəif idi. Amma bugünkü müasir ordumuzun gücünə tam inanıram. Onun silahı, sursatı, texnikası ən müasir silahlardır, sursatlardır və bu aprel döyüşlərində bu sübutunu tapdı. 1993-cü ilin yazında ermənilərin hücumları daha da intensivləşir. Rayon mərkəzi ağır artilleriyadan intensiv atəşə tutulur. Həmin ilin yayında ölkədə siyasi böhranın qarşısını almaq üçün ciddi cəhdlər göstərən ümummilli lider Heydər Əliyev bunu aradan qaldırmağa nail oldu. Lakin cəbhədə hökm sürən qeyri-müəyyənliyə tam son qoymaq hələ imkan xaricində idi. Birincisi, əlverişli şəraitdən istifadə edən erməni işğalçıları bütün strateji yüksəklikləri ələ keçirmişdi. İkincisi, ətraf rayonların işğalı ilə Zəngilan tam mühasirəyə düşmüşdü. Bütün bunlar isə silahlı dəstələrin ayrı-ayrı siyasi qüvvələrin maraqlarına xidmət etməsi, vahid komandanlığın olmaması nəticəsində baş vermişdi. Ermənistanla 157 km həmsərhəd olan Zəngilan 29 oktyabra qədər bu çəkişmələrin ağır acısını çox yaşamışdı. 1992-ci ilin dekabrında 13 kəndin işğal edilməsi belə çoxsaylı faktlardan biri idi. Hakimiyyət isə bundan nəticə çıxarmaq əvəzinə yalnız yalançı vədlərlə kifayətlənirdi. Lakin əhali doğma yurtlarını tərk etmir, təslim olmur, düşmənlə qeyri-bərabər mübarizədə öz atababa torpaqları uğrunda mərdliklə döyüşür, düşmənin hücumlarını qəhrəmanlıqla dəf edirdi. Əksəriyyəti yerli gənclərdən ibarət olan batalyonlar da qətiyyətlə vuruşurdu. Zəngilan mərdliklə müdafiə olunurdu. Bu həqiqəti Azərbaycan televiziyasının mərhum operatoru Seyid Ağa Mövsümlünün çəkdiyi bu kadrlarda təsdiqləyir. Bizim istiqamətə görüm ki... Polislərimizlə, öz yerli batırınlarımızla. Axıra kimi biz müqavimət göstərdik, vuruşduq. Ən böyük, mən hərdən deyirlər ki, mən ona çox pis baxıram ki, biz uduzmuşuq. Xeyr, biz uduzmadıq. Bizim ən böyük nailiyyətimiz oldu ki, ikinci Xocalı faciəsi yaşanmadı Azərbaycanda. Bunu yaşana da bilərdi. Amma biz o Zəngilan döyüşçüləri, bizim polislərimiz, bizim hərbiçilərimiz,
biz var gücümüzlə axıra kimi döyüşdük. Zəngilan elə neçə il mühazirədə qaldı. Nə qədər bizim evimizin başımızın üstündən qıratlar şəhərə töküldü. Ondan belə biz tərk eləmirdik oranı. Öz vətənimizi də bütün yan yörə rayonlar hamısı alınmışdı, amma Zəngilanlılar ad getmirdi də. Baxın. Laçın gedib, Kəlbəcər gedib, Şuşa gedib, Füzuli gedib, Ağdam gedib, Cəbrayıl gedib, Qubad gedib, Zəngilan təkcə qalıb orada. Neçə müddət qaldı orada, döyüşə, döyüşə çıxmırdı. Zəngilan polisi nə qədər itki verdi. 5 nəfər cavan, 21-22 yaşında zabitlərimiz, polis zabitlərimiz girov getdi ermənilər tərəfindən. Həmin vaxtda 5 nəfər. Nə qədər adamımız öldü o hücumda, bizim o hücumumuzda. Yenə də ona baxmayaraq biz çıxmırdıq. Çıxmayacaqdıq da. Danışıq belə olmuşdu ki, qadınlar çıxacaq, qocalar çıxacaq, xəstələrsə yerdə qalan adam qalacaq. Lakin ciddi müqavimətə baxmayaraq vəziyyət getdikcə ağırlaşırdı. Çünki düşmən döyüşə əlavə qüvvələr cəlb edir, təzyiqi artırırdı. 4 gün ərzində əsasən Mehri, Qafan, Yoruz ərazilərindən aramsız hücuma keçməklə qüvvələrimizi bu istiqamətə cəlb edən düşmən 5-ci gün, oktyabrın 27-sində səhər Cəbrayıl Qubadlı tərəfdən cəbhəni yarır. 3 istiqamətdə hücuma keçərək rayonu mühasirəyə alır. Əhali son ana dək vuruşaraq bölgəni döyüşə-döyüşə tərk edir. O qaçaqaçda təxminən 34 min nəfər adam İran sərhədinə, Araz çayının sahilinə toplaşmışdı. Arxadan düşmən təqib edir, qarşıda isə yolu Araz kəsir. Yursulu çayı keçmək isə mümkün deyildi. O zaman Ulu Öndər Heydər Əliyev Zəngilanlıları böyük fəlakətdən qurtarır. İran rəsmiləri ilə danışıqlardan sonra Araz çayı üzərindəki bənddə suyu bağlayırlar. Yalnız bundan sonra əhali çayı keçib, İran vasitəsilə Azərbaycanın müxtəlif rayonlarına pənah gətirir. Amma Arazın sularında qərq olan soydaşlarımız da az olmur. Hər birinin xatirəsini böyük hörmətlə yad edirik. Qarabağ müharibəsində Zəngilan rayonu 245 nəfər şəhid verib. 2 nəfər Zəngilanlı göstərdiyi yiğitliyə görə Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Əsəd Əsədov, Elnur Nuriyev, Aprel şəhidləri Müşfiq Orucov, Rəşad Niftəliyev, Rəşid Baxşəliyev. General-mayor Məhəmməd Əsədov isə 1991-ci il noyabrın 20-sində Xocavənd rayonunun Qarakənd kəndi yaxınlığında erməni hərbi dəstələri tərəfindən Azərbaycan helikopterinin vurulması nəticəsində şəhid olub. Mən istəyərdim ki, oğlumdan danışım. Emin özü Minskdə, Kaliningradda əsgəri insanı gəlmişsə, tank məktəbini qutarmışdı, tankisi idi. Ana kimi dedim ki, ay bala, getmə də, əsgərlikdən təzə gəlmişsən, getmə də. Dedi ki, amma mən nətər oturum evdə, tank orada qalsın, mən burada, mən nə oxumuşam, nəyə gəlmişəm bara, vətən
Vətən ağır vəziyyətdədir. Mən o vətəni qorumalıyam. Getdi. Heç mən onun uşaqlığını gördüm. Ta sonra böyüyəndə görmədim. Elə ancaq müharibədə, əsgərlikdə, Zəngilan şəhərini alanda şəhid oldu. Mən istəyərdim ki, gedim Zəngilanı. Ona görə ki, mənim eminim orada qaldı. Mənim gözüm orada qaldı. Zəngilan alınsın, mən həyək yalın gedərəm. Heç olmasa bir dəstə gülünə gedim eminim üstünə. Müharibə Zəngilanlılara da ağır itkilər gətirdi. 142 ticarət, 49 iaşə obyekti, 690 ton ərzaq və sənaye məhsulu, 58 səhiyyə, 128 mədəniyyət, 120 təhsil, 80 rabitə obyekti, 2 şərab zavodu, konserv, çörək, kərpiç, çınqıl, asfalt zavodları, toxuculuq sexi. MDB məkanında ən böyük dəmir yol qovşaqlarından olan Mincivanın bütün dəmir yol idarələri işğaldan sonra talan edilib. Əhaliyə məxsus 11 min yaşayış evi, 10 minlərlə heyvan, 1600 arı ailəsi düşmənin əlinə keçib. Lakin bunu əhaliyə vurulan ziyanın tam siyahısı adlandırmaq olmaz. Ümummilli lider Heydər Əliyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi haqqında həqiqətlərin dünyaya çatdırılması, problemin sülh yolu ilə həllini daim diqqətdə saxlayır, məcburi köçkünlərin qayğılarını özünün bir nömrəli problemi hesab edirdi. Zəngilan rayonunun işğalından sonra BMT Baş Məclisinin 49-cu sessiyasında iştirak edən Prezident Heydər Əliyev erməni faşizminin bəşəriyyətə qarşı yönələn cinayətlərini bütün mahiyyəti ilə dünya ictimaiyyətinə çatdırdı. Ermənistanın təcavüzünün aradan qaldırılması ilə bağlı beynəlxalq səylərin artırılmasına çağırdı. Ulu öndərin məcburi köçkünlərin dözülməz vəziyyətdən çıxarılması istiqamətində gördüyü mühüm tədbirlər isə onların yaşayış şəraitini yaxşılaşdırdı. İnsanları sabaha ümitsizlikdən qurtardı. Zəngilan Azərbaycanın gözəl bir guşəsidir. Qədim Zəngəzur diyarının bir parçasıdır. Və qədim Azərbaycan diyarıdır. Tarixi bəzi həqiqətlər tamamilə Zəngilanın nə qədər qədim Azərbaycan diyarı olduğunu sübut edir. Zəngilan həm öz təbiətinə görə, həm o torpaq üzərində yaşayan insanların qurduqlarına, yaratdıqlarına görə və bugünkü nəsillərə qoyduqları, çatdırdıqları irsə görə Zəngilan Azərbaycanın qiymətli bir diyarıdır, qiymətli bir hissəsidir. Qaçqınların və məcburi köçkünlərin sosial müdafiəsi Prezident İlham Əliyevin də dövlət başçısı kimi fəaliyyətinin ilk illərindən diqqət mərkəzində olub. Ölkə rəhbəri onların mənzil məşiyyət şəraitinin yaxşılaşdırılması yönündə ardıcıl tədbirlər görür, bu sahədə mövcud problemləri uğurlu aradan qaldırır. Bura Sabirabad rayonu Rüstəmli kəndi ərazisində salınmış yeni Zəngilan qəsəbəsidir. Bu qəsəbədə Zəngilan rayonundan olan 161 məcburi köçkün ailəsi müvəqqəti məskunlaşıb. Məhz bu qəsəbəyə köçürülməklə Zəngilanlıların çadır həyatı başa çatıb. Lakin burada yaradılan hər tərəfli şəraitə baxmayaraq, Zəngilana qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Ev eşiyimiz var, yaxşı yaşayırıq. Amma ocağımız nə qədər isti olsa da, doğma yurtdan uzaqda isinmək olmur. Çünki gözümüz Zəngilanda qalıb deyirlər. Qəsəbə 2007-ci ildə 32 hektar sahədə salınıb. Sakinlərin məşğulluğunun təmin edilməsi üçün burada əkin və otlaq üçün 161,9 hektar yer ayrılıb. Qəsəbədə 150 yerlik məktəb, tibb məntəqəsi, post şöbəsi, mədəniyyət evi, uşaq bağçası, məişət evi, idman zalı və açıq stadion var. Sakinlərin istəyi ilə Bakıdan qəsəbəyə gündəlik avtobus marşrutu da açılıb. Hər cür şəraitimiz vardır. Daimi işıqla, daimi su ilə, daimi qazla təmin olunmuşuq. Heç bir sosial iqtisadiyyatdan problemimiz belə demək olar ki, yoxdur. Lakin bizim bir problemimiz var. Bu doğma yurda Zəngilana qayıtmaq problemidir. Biz Zəngilanlar bu qədər burada nə qədər dövlət qayğısı ilə təmin olunsaq da, hər cür qayğı ilə əhatə olunsaq da, hər cür bizə şərait yaradılmasına baxmayaraq doğma yurd həsrəti
bizi həddindən artıq sıxır. İnanıram ki, bizim yaralı yerimiz, Dağlıq Qarabağ məsələsi həll olunacaq. Əgər bu məsələ sülh yolla həll olunacaqsa, olacaq. Yox, sülh yolla həll olmazsa, mən özüm də bir əsgər, sıravi bir əsgər kimi canla başından həmin torpaqında müharibəyə getməyə hazıram. Abşeron rayonu Masazır qəsəbəsindəki bu müasir yaşayış kompleksi Zəngilan sakinlərinin daha çox məskunlaşdığı məkandır. Zəngilan rayon icra hakimiyyəti üçün də məhz bu qəsəbədə müasir standartlar səviyyəsində 3 mərtəbəli bina tikilib. Qəsəbə Prezident İlham Əliyevin 2004-cü ildə imzaladığı sərəncamla təsdiq edilmiş qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğunun artırılması üzrə dövlət proqramına edilən əlavələrə əsasən salınıb. 12 hektar sahəni əhatə edən məhəllədə müasir binalar inşa edilib. Qəsəbənin açılışı 2013-cü il aprelin 1-də olub. Bura işğaldan sonra ağır vəziyyətdə yaşayan 760 ailə köçürülüb. Onun 460-ı Zəngilan rayonundandır. Bu, dövlət siyasətinin təzahürüdür. Azərbaycanda çox güclü sosial siyasət aparılır və bütün işlərimizin mərkəzində Azərbaycan vətəndaşıdır. Və məcburi köçkünlər ən çox əziyyət çəkən insanlardır. Erməni işğalından sonra siz uzun illər çox ağır şəraitdə yaşamışsınız. Bu qəsəbədə rahat yaşamaq üçün bütün imkanlar var. Bir də demək istəyirəm ki, bu müvəqqəti yaşayış yeridir. Torpaqlarımız işğalçılardan azad olunandan sonra biz bundan da gözəl binaları, evləri tikəcəyik. O cümlədən Zəngilanda da və digər işğala məruz olan rayonlarda bundan da gözəl şərait yaranacaq. Məndə heç bir şübhə yoxdur ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. O cümlədən Zəngilana da qayıdacağıq, Qarabağa da qayıdacağıq. Azərbaycan bayrağı bütün bizim şəhərlərimizdə dalğalanacaq. 42 il orada yaşamışam. Sonra da gəlmişim şəhərə. Zəngilan vətənim, torpağım, ürəyimdir. Heç vaxt istəməzdim ki, belə olsun. Qəşək şərəyətimiz var, sağ olsun bizim prezidentimiz, sağ olsun Mehriban xanım Əliyeva, bizə ev verib, şərait verib, əməkləri qaldırıb prezidentimiz, pensiyaları qaldırıb, çörək pulunu qaldırıb, evlə təmin edib, qaldırıb, gözlə keçək, çotaqlı ev, şərait, mebel, televizyon, hamısı qaydasında. Ölkədə inkişaf elə gedir ki, dünyada heç bir yerdə belə inkişaf yoxdur. Ancaq əlbəttə ki, vətən Zənginandır. Kendir şor ye, Zəngilan da ye. Gəldik Bakı şəhərinə. Bakı şəhərində də bizi yenə ulu öndərimiz Heydər Əliyev, Allah ona rəhmət eləsin. Bizi Azidə, Neft Kimya yataqxanasında bizi otağını təmin elədi. Biz demək olar ki, 20 il orada yaşadıq, Azidə yaşadıq. Sonra 2013-cü ildə bizə burada bu gözəl şəraitli 3 otaqlı mənzilini təmin elədi. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın məcburi köçkünlərə həssas doğma münasibəti də onların gündəlik həyatına təsir edir. Sabaha inamlarını artırır. 2017-ci il oktyabrın 5-də Abşeron rayonunun Masazır qəsəbəsindəki şəhərcikdə tikilən 3 yeni bina da Mehriban Əliyevanın iştirakı ilə məcburi köçkünlərin istifadəsinə verildi. Sağ olun. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın məcburi köçkünlərlə sonrakı görüşləri də göstərir ki, bu diqqət və qayğı davamlıdır. Qayğılarınız üçün Allah sizə can sağlığı versin, prezidentimizə can sağlığı versin. Bizim arzumuzdur. O torpaqda da bir addımlayasınız. Minnətdarım. Çox sağ olun. Çox sağ olun. Sizinlə bir şəkil çəkirək. Mən sizin hər birinizə öz dərin hörmətimi, minnətdarlığımı və məhəbbətimi çatdırıram. Məcburi köçkünlərin, bizim əziz soydaşlarımızın yaşayış şəraitinin yaxşılaşdırılması, onların işlə təmin olunması, təhsil, tibb və digər xidmətlər təmin edilməsi Azərbaycan dövlətinin borcudur və Azərbaycan dövləti
bu yolda çox böyük nailiyyətlər əldə edib. Ermənilər Zəngilanı işğal edəndə rayon mədəniyyət şöbəsinin tabeliyində 70 kitabxana, 1 mədəniyyət evi, 8 kənd mədəniyyət evi, 3 muzey, 4 uşaq musiqi məktəbi, 45 kənd qulubu və onlarla mədəni obyekt vardı. Təəssüf ki, onlar da vandallıqla məhv edilib. Lakin bu mədəniyyətin sahibi olan insanlar onu köçkünlükdə də qoruyurlar. Biz Zəngilan Tarix Diyarşınaslıq Muzeyini yenidən bərpa edəndə bunu eşidən yerli əhali zəngilanlılar öz evlərində olan ata-babalarından yadigar qalan qiymətli əşyalarını muzeyə təmənnasız hədiyə verdilər. Muzeyin yenidən bərpa olması dövlətimizin torpağımıza, millətimizə olan yəni xüsusi qayğısının bariz nümunəsidir. Təbii ki, dövlət qayğısı həmişə məcburi köçkünlərin, Qarabağların üzərində olmuşdur. Ölkəmizin birinci vitse-prezidenti çox hörmətli Mehriban xanım Əliyeva öz doğum gününü Qarabağlılarla keçirdi. Yəni öz özəl gününü bizə həsr etdi. Hətta həmin görüşdə Qarabağ haqqında ifa səslənəndə Mehriban xanım çox duyğulandı, çox qəhərləndi. Bu da onun torpağa, vətənə, millətinə olan sevgisini göstərir. Biz çox istəyərdik ki, bu muzeyin yenidən fəaliyyətini öz Zəngilanımızda, doğma torpağımızda yenidən bərpa edək. Rayonun 3 musiqi məktəbi, rayon mədəniyyət evi, 2 klub və mərkəzi kitabxanası bərpa olunub. Qəsəbədəki bu binadan isə hər gün musiqi səsi eşidilir. Burada Zəngilan rayon mədəniyyət evi yerləşir. Rayonun musiqi məktəbləri indi də yeni-yeni istedadlar yetişdirir, Azərbaycan mədəniyyətinə, Azərbaycan musiqisinə töhfə verirlər. Mincivan musiqi məktəbinin Çinar folklor ansamblı Azərbaycandan kənarda da uğurlar çıxış edir. Bəli. Vətən həm də bu torpağın, bu insanların yaratdığı bənzərsiz sənət əsərlərində, musiqidə, səsdə, sözdədir. Bu bənzərsiz sənət əsərlərini yetirən torpaq isə baskı altında qala bilməz. Bizim arzumuz başqadır. Bizim vaid arzumuz Qarabağ şikəstəsini Qarabağ torpağında birlikdə eşitməkdir. Və mən əminəm ki, prezidentimizin, dövlətimizin qəti siyasəti və mövqeyi və Allahın köməyi ilə biz buna nail olacağıq. Zəngilan haqqında danışmalı, xatırlamalı, xatırlatmalı çox şey var. Xatırlatmalı olan bir də odur ki, müharibə hələ bitməyib. Və düşmən tatdağında olan yurt yerlərimiz hələ də sahiblərinin yolunu gözləyir. Zəngilanlar isə ümitsiz deyil. Çünki zəngilansız doğulan zəngilanlı oğullar indi igidlik yaşındadır. Çox keçməyəcək bu igidlər Ali Baş Komandanın rəhbərliyi altında əllərində Azərbaycan bayrağı qalib əsgər kimi Zəngilana girəcək və bu da son, Qarabağ Azərbaycandır və nida işarəsi deyəcəklər. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə, qalx, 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 ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərində.